Azərbaycan yüksək sürətlə, böyük uğurlarla irəliyə doğru gedir. İnkişaf hər sahədə özünü göstərir. Nəqliyyat sektorunun bütün segmentləri üzrə həyata keçirilən tədbirlər isə ölkəmizin bu sahədə mövqeyinin davamlı möhkəmlənməsini şərtləndirir. Gəmiçilik nəqliyyat sektorunun aparıcı qüvvələrindən sayılır desək yanılmarıq. Hər gün gəmilərlə, tonlarla yük və xeyli sayda sərnişin daşınır. Üstəlik dənizdə neft-qaz layihələrinin icrasında gəmilərlə müxtəlif xidmətlər göstərilir. Bütün bu əməliyyatların uğurla yerinə yetirilməsi, yük və sərnişinlərin mənzil başına təhlükəsiz çatması üçün isə dənizçilər böyük fədakarlıqlar nümayiş etdirirlər. ASKO'nun sifarişi ilə Bakı Gəmi Qayırma Zavodunda inşa olunan Ropax tipli ilk milli istehsalımız Azərbaycan gəmisindəyik. Yolumuz Qazaxıstanın Kurik limanındadır. Səfər boyu dənizçilərin gərgin əməyi və zəhməti, onların dalğalarla mücadiləsi, sular qoynunda yaşam şərtləri ilə sizi yaxından tanış edəcəyik. Dənizçilərin işi limandan başlayır. Gəmi limana yanaldıqdan sonra yükləmə əməliyyatına start verilir. Beləliklə, yüklər növbə ilə gəmiyə daxil olur və hər bir yük təhlükəsizlik məqsədi ilə möhkəm bərkidilir. Yükləmə prosesində demək olar ki, heyətin bütün üzvləri aktiv iştirak edirlər. Bakı Trafik Kontrol, Azərbaycan. Azərbaycan, Bakı Trafik Kontrol. Salam, hər vaxtınız xeyir olsun. İcazə istəyirik yarım saatdan sonra növbəti səfərə. Səfərimiz Kurik limanına doğrudur. Hər vaxtınız xeyir olsun. İcazə verilir. Hər kətə başlayanda məlumat verin. Bakı Trafik Kontrol. Oldu, qəbul edildi. Artıq gəmimiz səfərə çıxıb. Qarşıda bizi təxminən 20 saatlik yol gözləyir. Hava şəraiti də dənizçilərin tam ürəyincədir. Onların dili ilə desək, səmt küləyi bizi müşahidə edir. Yenicə istifadəyə verilmiş unikal Azərbaycan gəmibərəsinin sükanı kapitan Ayaz Pirmuradova həvalə olunub. O, indiyədə bir çox gəmidə işləyib. Bununla belə, təcrübəli kapitan üçün Azərbaycan gəmibərəsində çalışmaq daha böyük məsuliyyət və əlbəttə ki, daha böyük qürurdur. Azərbaycan gəmisi unikal gəmidir. Belə bir gəminin komandanlığının mənə həvalə olunması məndə qürur hissi oyadır. Bu gəmi Xəzər hövzəsində ilkdir və sadəcə Azərbaycandadır. Hal-hazırda biz Xəzər dəniz hövzəsinin mərkəzi hissəsindəyik. Gecə yarısı Qazaxıstanın ərazi sularına daxil olacaq və səhər çağlarında da limana daxil olacaq. Hal-hazırda sürətimiz 14 UZL-dir. Yükü Ələt limanından götürmüşük. Yükümüz 40 ədəd avtotexnikadır, 19 ədəd minik avtomobilidir. Sərnişinimiz 43 nəfərdir. Yavaş-yavaş hava qaralmağa başlayır. Liman gözdən itib qaranlığa qərq olur. Gəmimiz isə zülmət gecədə belə sürətini azaltmır. Deyirlər, Tanrı dənizçilərə kömək edər. Amma kapitan hər zaman dəbilqər rolunu oynamalıdır. O da sirr deyil ki, tək əldən səs gəlməz. Hər səfər bir sınaqdır və bu sınaqdan üzvaq çıxmaq üçün heyət üzvləri ayrı-ayrılıqda üzərlərinə düşən vəzifəni tam məsuliyyətlə yerinə yetirməlidirlər. Səfərin təhlükəsiz başa çatmasında isə maşın şöbəsi işçilərinin üzərinə daha çox yük düşür. Bu gəmdə hər şey avtomatik olaraq idarə olunur.
Bizim hal-hazırda durduğumuz bölmə maşın idarə etmə postu gedir. Hər işlə idarə etmə postu, hər şey burdandır, mərkəzi. Buradan deməli dizel generatorun həm də mühərriklərin işə buraxılması mümkündür. Yəni hazırda durduğumuz yer sol birbaşa dizel generatorun işə buraxılması pultudur. Uzaqdan işə buraxılmaq olur. Və arxamda da sağ tərəfdə gördüyümüz baş mühərriklərin işə buraxılma postudur. Bunu həmçinin tək buradan yox, həmçinin kapitan körpüsünə mühərriklə işə buraxılmaq olur. Biz hər bir şeyi hazır edirik, hazır vəziyyətə gətiririk və kapitan körpüsünə xəbər veririk. Onlar isə mühərrikləri işə buraxırlar orada, əgər ehtiyac varsa. Yox, ehtiyac yoxsa biz buradan işə buraxırıq, hər şey normalsa onlarla əlaqəyə giririk, hər şey normal olduğunu bildiririk və idarə etməni onlara veririk. Ümumiyyətlə, dəniz şəraiti çətin bir şəraitdir. Maşın şöbəsi bir qədər istidir və səs-küylüdür. Bu səs-küy, yəni işləyən mexanizmlərin, baş mühərrikin və ona qulluq eləyən köməkçi mexanizmlərin səsidir. Bir vizual baxış var, yəni ki, mühərrikin öz üstündən, işləyən mexanizmin öz üzərindən. Bir də var, onun göstəricilərindən nəzarət var. Bir də mexanik qulağı deyilən bir şey var, yəni ki, mexanik həm də eşitməlidir. Yəni ki, biz hər hansı bir səs dəyişikliyində o təhlükəni sezmək lazımdır, o təhlükəni bilmək lazımdır ki, yəni mühərrik ya nasazlayıb, ya da ki, səhv işləyir, hər hansı bir səhv olur. Gəminin təhlükəsiz üzüşü ilə yanaşı, onun səliqə səhmanı da daim diqqətdə saxlanılır. Dənizçi səliqəsi barədə isə ayrıca uzun-uzadı danışmağa ehtiyac yoxdur. Bax, buna varam. Dənizçi səliqəsi. Sükarı belə saxla. Xahiş edirəm ardımca. Bax belə. Sağ olun uşaqlar. Gəmidə səliqə səhman dedikdə ağla gələn ilk adam Bosman olur. Amma Bosmanın işi təkcə səliqə səhmanla məhdudlaşmır. Bosmanın gəmidə işi ondan ibarətdir ki, gəminin göyərtəsini təmizliyinə və yüklərin boşalınmasına, yüklənməsinə və yüklərin bağlanması, açılmasına, gəmidə bütün hər bir şeyin təhlükəsini dənizə çıxan zaman onların hamısını tədbir görməlidir. Gəmini lövbərə dayanan zaman gəmi kapitanının göstərişi ilə lövbəri hazırlayır, lövbəri verir və yığır. Lövbərin işləmə, yağlanma işlərinə baxır, gəminin iplərinə nəzarət edir, gəminin körpüyə bağlanan zaman Bosmanın işi ən çox gəminin ön hissəsində olur. Yəni burada. Sahilə çıxdı matros, sahildə qaldı matros. Niyə belə deyirlər? Bunun tarixçəsi çoxdur. Sahilə çıxdı matros, nə bilim, sahildə qaldı matros. O gənc yaşlarda olub, matroslar sahilə gedib, nə bilim, eşq macəraları yaşayıblar. Sahildə qaldı matros, gəmi çıxıb, matrosun xəbəri olmayıb, sahildə qalıb. Dəniz yoxsa sahil? Dəniz. Bilmirəm niyə, mən hələ uşaq vaxtlarından özüm Qərbi Azərbaycanda doğulmuşam, orada Arpa gölü var idi. O kitablar çox oxumuşam, anam kitabxanası olub. Orada bir dənə kitab var idi, Robinson Crusoe. O kitabı oxuyub həvəsləndim, o vaxtdan ancaq dəniz arzusunda olmuşam. Kiçik bir qayıq düzəldirdim, ona yelkən düzəldirdim. Hətta küləyin əksinə gedən yelkən fikirləşirdim, o kitabda oxuduqlarımdan fikirləşirdim. Bu həvəslə də yaşayırdım. Qismət oldu, gəldim dənizə də düşdüm. Daha yelkən olmasa da, müasir gəmilərimiz var. İndiki Azərbaycan gəmisi kimi fəxr edirəm. Öz Azərbaycanımızın
bıraktığı en müasir gemilerdendir. Hiçbir başka dünya gemilerinden de geri kalmır. Dənizçilik peşə deyil, alışqanlıqdır, aşiqlikdir. Dəniz aşiqliyi, dəniz alışqanlığı. Və təsadüfü deyil ki, bütün gəmi adamlarına xas olan bir ortaq fikir var. Biz dənizsiz yaşaya bilməliyik. Kapitanın baş köməkçisi Sənan Əhmədov da həyatını dənizsiz təsəvvür etmir. O, dənizçiliyi böyük bir çarxa bənzədir. Deyir ki, o çarxı yalnız zövq və məharətlə fırladaraq hədəfə çatmaq olar. Əsl dənizçi birinci növbədə bu işi sevməlidir. Əsl dənizçi o, diqqətli, əzimkar, iradəli və öz iş yoldaşlarına münasibəti gözəl olmalıdır. Və təbii ki, birinci növbədə heç bir işə sərlənkar yanaşmamalısan. Yəni ki, heç bir işə zarafat kimi baxmamalısan. Sərkər Sərkərov isə kapitanın növbə köməkçisidir. Heyətin ən hərəkətli üzvlərindəndir. Bir yerdə dayanmır, daim harasa tələsir. Dənizdə də bu yol hərəkəti qaydaları var. Dənizdə də olur, məsələn, hər hansı bir təlim zamanı, hər hansı bir nəsə bir tədbir zamanı yol dənizin əraziləri var, rayonları ki var, bağlana bilir. Bizə koordinatlar verilir. O koordinatlarla seçirəm, yolumuzun üstünə düşənləri dərhal kapitana məlumat verirəm. Bunun əsasında gəmi öz səfərinə hazırlığını görür. Digər tərəfdən də sənədlər hazırlanır. Dövlət Sərhəd Xidməti, Kapitan Port, Dövlət Gömrük Komitəsi, həkim. Yəni bütün bu sənədlər hazırlanır, gəlir, yoxlanılır, peçət vurulur, bizi yəni çıxışa icazə verilir. Və yük aşağıda yüklənmə əməliyyatı gedə-gedə mən fürsətdən istifadə edib xəritələri nömrələyirəm, siyahıya alıram, yol xəritələrimizi seçirəm. Gəmi çıxış üçün tam hazır vəziyyətə getirirəm. Dənizçi olmaq çox çətindir. Ona görə yox ki, işləri olduqca ağırdır. Bu, onları qətiyyən qorxutmur. Gəmi adamlarının əsas çətinlikləri sevdiklərindən, ailələrindən aylarla uzaqda qalmaqları ilə bağlıdır. Bugün Azərbaycan gəmisinin ən qocaman üzvlərindən olan motorçu Hamlet Rızazadənin doğum günüdür. Ailəsi yanında olmasa da, dənizçi yoldaşları onu tək qoya bilməzdilər. Üstəlik, Hamlet Rızazadə yeni yaşını ölkəmizin ilk Ropax tipli gəmisində qeyd etməsinin sevincini yaşayır. Bugün 53 yaşım tamam oldu. 53 yaşım 33 ili dənizdə həsr eləmişəm. Çox sevincici aldı ki, mən bugün 53 yaşımı bu yeni Azərbaycan gəmisində qeyd elədim. Heç vaxt peşman olmamışam. Bütün heyətə də təşəkkür edirəm ki, mənə xoş belə bir sürpriz hədiyyə elədilər. Gəmidə vaxt sürətlə keçir. Hər anı həyəcanlı, bir o qədər də maraqlıdır. Görəsən, bizi qarşıda nə gözləyir düşüncəsi ilə dalğaları yara-yara, ucu-bucağı görünməyən dənizin əsrarəngiz mənzərəsində seyredə də tam sürətlə irəliyirik. Yemək vaxtına az qalıb. Gəmi aşbazları səfəri ləzzətli etmək üçün əllərindən gələni əsirgəmirlər. Gün ərzində 3 dəfə, yəni səhər yeməyi var, günorta nahar yeməyi var, bir də axşam yeməyi var. Hal-hazırda axşam yemək hazırlayırıq. Balıq qızartması, qaşıq qızartması olacaq. Sonra paytaxt salatı olacaq. Vinegret salatı olacaq. Sonra sərnişinlər üçün. Onlar üçün də yəni aş, toyuq qızartması, ləvəngi bunlar olacaq. Bizdə deyən məsələn eyni yeməklərdir. Yəni ki, çöldə mən quruda yeyirəm. Yox, dənizdə olanda o yeməkləri yemirəm. Yox, elə bir şey yoxdur. Əksinə, burada daha çeşid-çeşid yeməklər hazırlayırıq ki, yəni kimsə qalmasın da qurunun həsrətindəki, məsələn, mən qıraqda bu yeməkləri yeyirəm, dənizdə bu yeməkləri yeyə bilməm. Yox, elə bir şey yoxdur. Burada şükür
ləvəngisindən, kebabından, dolmasından hər şeyinə qədər yəni bişiririk. Biz evdəki yeməyin dadını hiss etdirməyə çalışırıq. Yəni çalışırıq ki, ürəkləriniz olsun. İşləmək də, yemək də öz yerində. İstirahət də çox önəmlidir. Azərbaycan gəmisində dənizçilərin asidə vaxtlarının səmərəli təşkili üçün hər cür şərait yaradılıb. Dənizçilər arasında belə bir deyim var. Böyük cəsarətlə dənizçi olmağa qərar verdinsə, fırtına belə kənara çəkilər. Onlar üçün dəniz sevgi, hərəkət və həyat mənbəyidir. Elə gəmi adamlarını səfərdən səfərə aparan da bu böyük düşüncə, inam və gücdür. Dənizçilərin işi bir limanda başlayıb, başqa bir limanda bitər. Budur, onlar daha bir səfəri uğurla başa vurdular. Biz hazırda Qazaxıstanın Kurik limanındayıq. Yüklər tam boşaldıqdan sonra gəmi yenidən yüklənmiş vəziyyətdə eyni istiqamət üzrə geri qayıdacaq. Bir sözlə, dənizdə həmişə iş var. Gəmi adamları isə yorulmadan, usanmadan çalışır, Azərbaycanımızın iqtisadi inkişafına tövbə verirlər. Bugün fədakar dənizçilərimizin sayəsində qədim tarixə, şərəfli ənənələrə malik gəmiçilik sənayemiz günü-gündən inkişaf edir. Donanmaların tərkibi böyüyür və yenilənir. Hazırda ASKO donanmalarının tərkibində 260-dan çox müxtəlif təyinatlı gəmi istismar edilir. Gəmilərimizin üzmə coğrafiyası da genişlənir. ASKO dənizçilərinin sorağı təkcə Xəzərdən deyil, beynəlxalq sulardan da gəlir. Ən əsası, istər Xəzər dənizində, istərsə də xarici sularda çalışan 5000-dən çox dəniz qəhrəmanı davamlı inkişaf məqsədinə sədaqətlə, böyük zirvələrə doğru inamla irəliyir. Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə qüdrətli ordumuzun düşmən tapdağındakı torpaqlarımızı azad etməsi sevincindən qaynaqlanan əzmkarlıq bugün çalışdığı sahədən asılı olmayaraq hər kəsin, o cümlədən dənizçilərimizin fəaliyyətində də özünü göstərir. İndi onlar Azərbaycanın möhtəşəm zəfərindən doğan xüsusi bir ovqatla çalışır, daha yüksək nailiyyətlər əldə etməyə can atırlar.